Salam əziz dostlar, mən bu günləri elektronika ilə məşğul olan dostlarımıza belə deyim, yəni ki, elektronika ilə bu plata ilə işləyərkən biraz diqqətli olmaları barəsində danışmaq istəyirəm ki, yəni ki, bu cür platalarda, yəni ki, bu iş görülərkən kondensatorlar mütləq şəkildə boşaldılmalıdır. Kondensator boşaldılmazsa, böyük bir, yəni ki, ölmə belə gətirib çıxarda bilər, yəni insan üçün. Yəni ki, bunu mən sizə bir praktiki olaraq göstərmək istəyirəm. Tutalım, bax, bizim əlimizdəki bu qulaq titaniyanın, düzdür mü, platasıdır, düzdür dostlar. Buradan bizdə, belə deyək də, 220 volt girəcək, DC bizdə 24 volt çıxmalıdır, düzdür mü? İndi gəlin, bax, biz bunu bir şəbəkəyə taxaq, bax, bu cür. Bax, mən bunu taxıram 220-yə, taxmamışdan öncə, bax, bu kondensatoru ölçəcəm sizin için testerlə. Bax, taxdıq bunu bura. Taxdıq, gördüyünüz kimi taxdıq toqa. Mən təkərli çəkirəm. Yəni ki, biraz mənim üçün çətindir. Yəni ki, baxım, görüm. Biraz çətindir. Yəni ki, burada qısa qapanma olsa. Burada dostlar baxıb. Yəni ki, gördüyünüz kimi 300 DC çıxır buradan. Yəni, tam əlimlə çıxır, saxlaya bilmirəm deyə ona görə. Kondensatoru baxıq, 300 volt DC buradan çıxır, düzdür mü? İndi dostlar, baxın, mən bunu buradan çıxardıram, çıxardıram buradan. Çıxartdım, bax, 220-dən çıxartdım. Bunu qısa qapanma edirəm, kondensatoru qısa qapanma edirəm. Qısa qapanma edirəm burada. Gördüyünüz kimi bunu mən kondensatoru boşaltdım. Yəni kondensatoru mən boşaltmasaydım burada nə baş verəcəkdi? Bu 300 volt kondensatorun tutumu, yəni ki, bizim ölümümüzə belə gətirib çıxarda bilərdi. Buna görə biz bu platalarla işləyərkən nə etməliyik? Əgər biz bunu gərginliyə qoşduqsa, düzdür mü? Gərginliyə qoşduqsa. Bunu çıxardarkən əlimizdə bax belə bir kontrol lampa ilə boşaltmağımız məqsədə yönlüdür ki, yəni ki, biz kondensatorumuzu boşaldaq və tam əmin olaq ki, bizim platada gərginliyimiz yoxdur və sonra nə işlərimizi, platada ölçmə işlərimizi görək. İndi mən bilmirəm bunu təkərlə, bunu mən boşalda biləcəm yoxsa yox, göstərə biləcəm sizə yoxsa yox. Baxın, elə bir anlıq lampa sönüb yanacaq. Kondensator boşaldı. Demək olar ki, boşaldı. Kondensatoruna kontrol lampa ilə çalışırıq ki, kondensatoru boşaldı və burada gördüyümüz atverka ilə platada ola bilər ki, başqa kondensatorlarda olar. Müfidən şəkildə də boşaltmağımız lazımdır ki, yoxsa biz platayı əl vursaq, biz gərginlik altına düşmüş olarak. Bu cür dostlar, yəni ki, bu cür işlər platalarını işləyərkən mütləq şəkildə, yəni ki, 220 promo gəlirsə, yəni ki, platada sevdirsinizsə, yəni ki, yoxlayırsınız da, mütləq şəkildə kondensatorları bu cür kontrol lampa ilə boşaldıb, sonra işinizə başlaya bilərsiniz. Yoxsa gördüyünüz kimi, yəni ki, kondensatorun boşalmağı, yəni ki, insan. İnsanın qıç ola bilər, çox bir şeylər ola bilər. Yəni, ola bilər ki, insanın müqaviməti zəif ola bilər, insan ölümünə də belə gətirib çıxarda bilər. Belə bir şeylərdə çox diqqətli olmağımızı məsləhət görürəm. Bu qədər dostlar, yeni videolara qədər.